Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İqtisadçı Quba Dibadoğlu olduqca maraqlı post paylaşıb. O, Azərbaycanın 43 milyardlıq ziyana düşəcəyini yazıb. İqtisadçının sözlərinə görə Tofiq Yaqublunun sağlamlığı ilə bağlı yaranmış risk onun həyatını təhlükə yaradarsa, Azərbaycan Respublikası Dövlət Neft Fondunun Avropa və Amerikada olan aktivlərinə sanksiya qoyulacaq. 2020-ci ilin iyun ayına olan məlumata görə, Dövlət Neft Fondunun 43 milyard 223 milyon dollarlıq aktivlərinin 24,37 milyard dolları və ya 56,4% qərbdə, 27,7% ABŞ-da, 29,33% Avropada, 2,65 milyard dollar və ya 6,15% beynəlxalq maliyyə təşkilatlarında yerləşdirilib. Professorun sözlərinə görə sanksiya tətbiq olunarsa, bu Azərbaycanın yalnız hakimiyyətini deyil, bütövlükdə ölkə iqtisadiyyatını batıra bilər. Sanitar-epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il sentyabrın 14-ü saat 06:00-dan Bakı metropoliteninin sərnişin daşıma fəaliyyəti bərpa ediləcək. 2020-ci il sentyabrın 30-una dək şənbə və bazar günləri ictimai nəqliyyat fəaliyyət göstərmədiyinə görə sentyabrın 19-u, 21-i, 26-sı və 28-i metropolitenin sərnişin daşıma fəaliyyəti dayandırılacaq. İctimai nəqliyyatda koronavirus infeksiyasının profilaktikasına dair metodik göstərişlərə uyğun olaraq koronavirus infeksiyasının yayılmasına yol verilməməsi, sərnişinlərin sağlamlığının qorunması məqsədi ilə metropoliten ərazisində müvafiq tədbirlər görülüb. Karantin rejimində mərhələli yumşalmalar davam edir. Ancaq bugün hər kəsi maraqlandıran məsələ qadağaların nə zaman bitəcəyidir. Professor Aydil Qeybulla bildirib ki, karantin rejimində yumşalmalar davam edəcək, sosial həyatın bütün sahələri fəaliyyət göstərəcək. Amma karantin rejimini son qoymaq Ümumdünya Səhiyyə Təşkilatının rəyindən asıldı. Bunun üçün də dövlətlərdə pandemiyanın sona yetməsi ilə bağlı yekun fikir olmalıdır. Adil Qebula düşünür ki, xəstəlik dekabr ayına kimi sürəcək. İşi ağırlaşdıran məsələ payız fəslində soyuq dəymə xəstəliklərinin artması olacaq. Bu da ümumi statistikaya təsir edəcək. Bu arada Professor Adil Qeybulla bugün Tofiq Yaqublunu müayinə edəcək. Bu barədə Tofiq Yaqublunun vəkili Elçin Sadıqov məlumat verib. Elçin Sadıqov deyib ki, pentensiyar xidmət həkim Adil Qeybullanın Tofiq Yaqublu ilə görüşməsinə, onu müayinə etməsinə icazə verib. Görüş bugün saat 17:00-da başlayacaq. Xatırladaq ki, Nizami rayon məhkəməsinin hakimi Nəriman Mehdiyevin hökmü ilə Tofiq Yaqublu 4 il 3 ay müddətinə azadlıqda məhrum edilib. Tofiq Yaqublu artıq bu həbsə etiraz olaraq 10 gündür ki, aclıq aksiyası keçirir. Prezidentin keçmiş köməkçisi Əli Həsənov indi də Abu-Dabidəki Cleveland xəstəxanasına getməyə hazırlaşır. Bu barədə o özü Facebook hesabında məlumat verib. Əli Həsənov yazıb ki, Abu-Dabidəki Cleveland xəstəxanasına getmək üçün bəlli zamanı gözləyir və bununla bağlı prezidentə məlumat verib. O, 20-26 avqust tarixində İstanbulda Siami Ersek xüsusi ürək damar cərrahiyyəsi xəstəxanasında keçdiyi müayinələrin və müalicənin bəzi detallarını əks etdirən fotolarda paylaşıb. Çox maraqlıdır, ancaq bir neçə gün bundan öncə xəstəxana orada Həsənov Əli adlı xəstənin müalicə almaması barədə məlumat yaymışdı. Əli Həsənovun Facebookda paylaşdığı məlumatlara münasibət bildirən sabiq deputat Etibar Həsənov deyib ki, cəmaat Əli Həsənovdan adı hallanan mülklərin ona məxsus olmadığını sübut edən sənədlər təqdim etməyini gözləyir. Bu isə müayinə olunduğu klinikanın kağızlarını paylaşıb. Əli Həsənov Türkiyədə deyil tipli feyklər də
elə onun özünün tapşırığı ilə dövrəyə buraxılıb. Sabiq deputat daha sonra bu sözləri deyib. Sən müalicə olma, Əli. Sən onsuz da ölübsən. Siyasi ölüləri heç arda dirildə bilmirlər. Statın sonu. Qarabağ yürüyüşünə görə açılan cinayət işinin istintaqı yekunlaşıb. Baş prokurorluğun istintaq idarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 32.3, 34.2, 32.3, 233, 315, 186.2.1, 127.2.1-ci maddələri ilə açılmış cinayət işinin istintaqı yekunlaşıb. Yaxın günlərdə cinayət işi məhkəməyə göndəriləcək. Təqsirləndirilən şəxslər və onların müdafiəçilərinin istintaq materialları ilə və maddi sübutlarla tanış olması sentyabrın 14-ü saat 9-da başlayacaq. Həmin iş üzrə 37 nəfər təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Onların 36 nəfəri barəsində həbs qətimkan tədbiri seçilib. Bir neçə gündür ki, Azərbaycanda rus dilində təhsilin ləğv olunması haqda müzakirələr gedir. Kimlərsə bu fikri müsbət, kimlərsə yanlış olduğunu düşünür. Azərbaycanın xalq yazıçısı Çingiz Abdullayev ölkədəki rus dilli məktəblərin bağlanmasının yanlış qərar olacağını deyib və rus dili məktəblərinin bağlanmasına çağırış edən yerli millətçiləri tənqid edib. O, Facebookda status yazıb. Statusda deyilir, hörmətli yerli cahillər, ana dilini bilmək əvvəlcədən vacibdir və bu müzakirə edilə bilməz. Ancaq bizim kimi kiçik bir ölkənin ən azından rus, ingilis, fransız və ərəb dillərini bilən minlərlə insana ehtiyacımız var. Əcnəbi dillə danışan yalnız jurnalistlərə deyil, xarici texnologiyaya yiyələnmiş zabitlərə, dünyada mədəniyyəti və elmi təmsil edən sənət və elm işçilərinə və nəhayət siyasətçilərə də ehtiyacımız var. Xalq yazıçısının bu statusu və işlətdiyi yerli cahillər ifadəsi geniş müzakirələrə və tənqidlərə səbəb oldu. O, bugün rus dilində təhsillə bağlı müzakirələr haqda daha bir açıqlama verib. Stat, əziz dostlar, hər kəsdən xahiş edirəm ki, manqurt sözünü işlətməsin. Məsələ burasındadır ki, Çingiz Aytmatov bu romanı rus dilində yazıb, yalnız rus dilində yazırdı. Mən düşünürəm ki, rus dilini öyrənənlərin hamısı bizim düşmənlərimizdir. Bağışlayın. Statın sonu. Son günlərdə mediada geniş müzakirələrə səbəb olan 134-cü FM tezliyinin ermənilərə verilməsi ittihamlarına Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi açıqlama verib. Dövlət qurumu yayılan məlumatların əsassız olduğunu bildirib. Stat. Qeyd edildiyi kimi 134 stansiya heç bir görüşdə, heç bir iclasda heç kəsə verilməyib. Belə bir məlumat tamamilə yanlışdır. Əslində, bizim Beynəlxalq Telekommunikasiya İttifaqına göndərdiyimiz müraciətlərdə biz Azərbaycanın stansiyalarının BT-də qeydə alınması ilə bağlı müraciət etmişik. Biz bütün region ölkələri ilə bunları razılaşdırmışıq. Sadəcə, Ermənistan tərəfindən əsassız olaraq bu stansiyaların qeydiyyata alınmasına etirazlar olub. Statın sonu. Nazirlik qeyd edib ki, bu etirazların nəticəsi olaraq biz BT-yə şikayət edilib və məsələ ilə bağlı Ermənistanın etirazlarının əsassız olduğu sübut edilib. Qeyd edək ki, Ümid Partiyasının sədri İqbal Ağazadə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən Azərbaycanın işğal olmuş ərazilərindəki 134 tezliyinin Ermənistana verildiyini iddia edib. Ağazadənin sözlərinə görə 134 tezliyinin Ermənistan tərəfinə verilməsi ilə bağlı nazirliyə müraciət etsə də, onun müraciətinə cavab verən olmayıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.